yollar talındır. Azerbaycan. The one that win. Bu çox möhtəşəm bir festivaldır. Mənim çox xoşuma gəldi. Mənim bu müsabiqədə təqdim etdiyim fotoda öz atamı və dostlarımın atalarını çəkmişəm. Bu şəkilimi çəkdikdən sonra bu kompüterdə redakt etdim. Daha sonra atamdan bu müsabiqə haqqında eşitdim və bu müsabiqədə iştirak etmək qərarına gəldim. Şəkilimi yolladım. Afet, then when I go home, I slept for a while. Festival çox iyi geçdi, çox gözəldi. Kəndimlə də qürur duyuyorum ayrıca. Doğayla alakalı bir resim çektim, köpeklerle alakalı. İlk 15'teyim işte, kısmetmiş. Fotografiya moya, kotora uçastvala na tom konkursi. Mənim şəklim bu müsabiqədə qalib gəldi. Mən meymun şəkli çəkmişdim. Bu şəklin təqdimatı Ukraynada Donetsk şəhərində cırtdan növlü canlıların müdafiəsinə həsr olunan sərgidə nümayiş olunub. Bu foto düşünən adlanır. O, azadlıq haqda düşünür. O, azadlığa çıxmaq, olduğu qəfəsdən kənara çıxmaq haqda düşünür. Mən burada olduğumdan çox sevinirəm. Təşkilatçılara, müziklər heyətinə təşəkkürümü bildirirəm. Spasiba bolşoye organizatoram, Bu uşaqların yaşı az olsa da onlar dünyaya fərqli gözlə baxa bilirlər. Dünyanın müxtəlif ölkələrində yaşayan yeniyetmələr təbiət haqqında düşüncələrini və gördüklərini fotolarda əks etdirir. Onların özlərini və fotolarını bir araya toplayan isə mən təbiəti sevirəm və mən çirklənmədən qorxuram deviz altında keçirilən foto müsabiqədir. Yer kürəsi uşaqların gözü ilə deviz altında gənclərin birinci beynəlxalq foto festivalı və sərgisi Bakıda mayın 14-ünə də keçiriləcək. Adiya kampaniyası çərçivəsində keçirilən festivalın açılışını Heydər Əliyev Fondunun vitse-prezidenti Adiyanın təsisçisi Leyla Əliyev etdi. O, əvvəlcə festival çərçivəsində təşkil olunan qrafit sərgisi ilə tanış oldu. Azərbaycan, Rusiya, Ukrayna, Gürcüstan və Böyük Britaniyadan olan rəssamların işlərinin nümayiş olunduğu qrafit sərginin məqsədi ekoloji maarifləndirməni təbliğ etməkdir. Festival və sərgi milli lider Heydər Əliyevin 90 illik yubileyinə həsr olunub. Təşkilatçıları Adiya kampaniyası və tanınmış fotoqraf Reza Degatinin təsis etdiyi AINA Dünya Qeyri-Hökumət Təşkilatıdır. Bu festival müsabiqə ən yaxşı 100 foto şəklin seçilməsi şansını yaradıb. Müsabiqə dünyanın 90 ölkəsindən minlərlə gəncin diqqətini cəlb edib. Foto müsabiqə sosial və ətraf mühit mövzusunda şəkillərin dili ilə uşaqları məlumatlandıran ilk beynəlxalq layihə hesab olunur. Adiya kampaniyasının təşəbbüskarı Leyla Əliyeva hesab edir ki, dünyanın istedadlı gəncləri yer kürəsi uşaqların gözü ilə sərgisi vasitəsilə ekspertlərə, məsul şəxslərə və bütün dünyaya ətraf mühitdə mövcud olan mühüm problemləri təqdim edirlər. Fikrimcə, ətraf mühitin fotosunu çəkənlər bizim gözlərimizdir. Doğrusu, fotoqrafların ətraf mühiti göstərmək üsulu dəyişməlidir. Çox zaman biz Facebook, Instagram kimi sosial şəbəkələrdə gözəl fotolar görürük. İncəsənəti dəyərləndirən bir insan kimi mən inanıram ki, təbiət ancaq gözəl tərəfdən göstərmək üçün ideya deyildir. Burada gördüyümüz fotolar 90 ölkə gənclərinin təqdim etdiyi minlərlə foto arasından seçilib. Gənc fotoqrafların kreativ şəkillərində dünyadakı problemlərin əks olunması planetimizi qorumaq üçün insanları konkret addımlar atmağa sövq edəcək. Yer kürəsi uşaqların gözü ilə festivalının digər təşkilatçısı, Azərbaycan əsilli məşhur fransız fotoqrafı Reza Degati isə düşünür ki, bu müsabiqəyə təqdim olunan şəkillər bəşəriyyətin tarixini əks etdirir. Idea campaign ki, Leyla xanım Əliyeva bunu gözəldibdi. Bu istəyirdi ki, dünyaya yapsın ki, nə cür ekoloji haqqında biz eləyə bilirik ki, bu uşaqlarla, dünya ilə bir əlaqə yarada bilək. Və çün mən fotoqraf işindəyəm, o zaman ki, məndən soruşdular ki, nə işi görə bilirik, mən nəzərimə gəldi ki, bu foto konkurs görə bilirik və foto konkurs ilə də müsabiqəsi ilə mükafat alma, ondan sonra da festival. Yəni, uşaqların gözü ilə dünyaya göstərmək ki, dünya nə cürdür. Reza Degati həm də 33 illik foto yaradıcılığını gənclərə bir örnək kimi təqdim etdi. Mən uşaqlardan öyrənirəm, onlar mənim müəllimimdir, deyən Reza Degati indiyə kimi 12 min qaçqın uşağın şəklini çəkib və hamısı da sərgilənib. Bu sərgilər sayəsində 12 min uşaqdan 3500-ü öz valideyninə qovuşub. Reza bəy uşaqlara vizual təlimlər də keçir. O hesab edir ki, vizual imkanlar olmadan tədris effekt verə bilməz. Onun İtaliyadan tutmuş Afrikaya dək hər yerdə yetirmələri var. Fotoqraf Azərbaycanda da uşaqlara bu sənəti öyrədəcəyini deyir.
Azərbaycan. Yerkürəsi uşaqların gözü ilə birinci foto müsabiqənin qalibi Rusiyalı Anastasiya Varovkadır. O, zavoddan havaya buraxılan sıx duman üzərində uçan quşu əks etdirib. 8 yaşlı qız bu şəkildə onun ətraf mühitə təsir edən çirklənmə qorxusunu ifadə edib. İkinci yeri İspanyalı Juan Carlos Canalis tutub, üçüncü yeri isə Rumıniyalı Bianca Stanla İndoneziyalı Michael Teodrik bölüşdürüb. Müsabiqədə foto şəkli bəyənilən digər iştirakçılar da əvəzləndirici mükafatlar aldılar. Onlar həmçinin Reza Degatinin foto seminarında iştirak etmək imkanı əldə etdi. Beynəlxalq foto müsabiqəyə 4000-dən çox foto şəkil təqdim edilib, onlardan yalnız 100 ən yaxşısı festival sərgidə nümayiş olunur. Reza Degatinin sədrlik etdiyi münsiflər heyətinə Reuters, Polka jurnalı, National Geographic, Associated Press və foto sayəsində tanınmış digər qurumların nümayəndələri daxildir. I'm just so thrilled to be part of the project. When Reza asked me, I thought it was a fantastic idea. Mən bu festivalı, bu ideyanı alqışlayıram. Bu fantastik bir ideyadır. Leyla Əliyeva bu işə böyük dəstək verib. Biz 90 ölkədən olan 1000 nümayəndə ilə fantastik bir başlanğıc etdik. Çox maraqlı simalarla qarşılaşdıq. Çox uğurlu bir layihədir. Onların əsərlərində ətraf mühitin çirkləndirilməsi mövzusu əsas yer tutur. To help them bring along their skills. I was happy to join the members of the jury because this is really something very important. Mən münsiflər heyətində olduğumdan çox xoşbəxtəm. Çünki bu dünya üçün həqiqət Vətəndə çox əhəmiyyətli bir işdir. Ona görə ki, bu gənclər üçün ətraf mühit mövzusunda keçirilən ilk foto festivaldır. Bu fotolar arasında biz həm poetik baxımdan, həm də reallıqla səsləşən əsərləri seçdik. Bu festivalın ilk dəfə Bakıda keçirilməsi çox möhtəşəmdir. Ona görə ki, Azərbaycan bir çox mədəniyyətlərin kəsişdiyi ölkədir. Tədbirdə ilk dəfə olaraq Adiyanın himni səsləndirdi. Himni balacaların şən rəqs kompozisiyasının müşahidi ilə əməkdar artist Tünzalə Ağayevə təqdim etdi. Reza Degati ikinci müsabiqənin də başlandığını elan etdi. Bu müsabiqə su həyatdır, susuz həyat mümkün deyil adlanacaq.